Qaraciyər piylənməsi bir çox insanın qarşılaşdığı problemdir. Qaraciyər piylənməsindən yaxa qurtarmaq üçün ilk növbədə pəhriz etmək lazımdır. Yağlı və qızardılmış yeməkdən imtina etmək lazımdır. Şirniyyatı qida rasionundan çıxarıb, quru meyvələrlə əvəz etmək olar. Belə xəstələr daha çox hərəkətdə olmalıdır. Dostlar, qaraciyər piylənmənin qarşısını alan iki təbii reseptlə tanış olaq. 1. 100 qram solmaz çiçək, 100 qram dazotu, 100 qram çoban yastığı, 100 qram toz ağacı tumurcuğu qarışdırılır. Bu qarışımdan 1 xörək qaşığı axşamdan 1 stəkan qaynar su ilə dəmlənilir. Səhər süzülür, yarım stəkan səhər ac qarına və axşam yatmazdan əvvəl 1 çay qaşığı ballı içilir. 2. 50 qram ala qanqal toxumu, 50 qram sarı kök, 50 qram zəncəfil, 50 qram kətan toxumu yarım kilo balla qarışdırılır. Gündə 3 dəfə 1 çay qaşığı yeməkdən əvvəl yeyilir. Bu vasitələrdən ən azı 1 ay istifadə etmək tövsiyə olunur. Dəyərli izləyicilərimiz, qısa, amma faydalı videonun sonuna gəldik. Bu barədə daha çox insanın məlumatlı olması üçün kanalıma abunə olub, videonu bəyənib paylaşmağı rica edirəm. Növbəti videolarda görüşərik.